Ermənistan silahlı qüvvələrinin bölmələrinin cəbhənin Tovuz rayonu istiqamətindəki mövqeylərimizi və yaşayış məntəqələrimizi atəşə tutduqdan sonra Naxçıvan Muxtar Respublikasının sərhədyanı bölgələrində düşmənin aktivləşməsi və ara sıra atəşkəs rejiminin pozulması halları müşahidə olunub. Müdafiə Nazirliyi məlumat verir ki, düşmən bölmələri iyulun 14-ü saat 22:15-dən saat 23:55-ədək və 15-i saat 01:20-dən başlayaraq səhər saatlarına dək müxtəlif iri çaplı silahlardan istifadə etməklə Şərur, Baybək və Ordubad rayonları istiqamətində atəşkəs rejimini pozub. Düşmən cavab atəşi ilə susdurulub. Ermənistan silahlı qüvvələrinin bölmələrini Naxçıvan istiqamətində atəşləri dayandırmasına vadar etmək və cəza tədbirləri məqsədi ilə komanda müşahidə məntəqəsinə hərəkət edən hərbi nəqliyyat vasitəsi bölmələrimiz tərəfindən atəşə tutulub və məhv edilib.